Mən zəng Mən zəng elədim. Əlimdən söz izah edirəm. Prosta çox yaxın gəlmisən. Oydu, nə adamlarsa. Binəqədi rayon 9 saylı seçki dairəsinin 7 saylı məntəqəsində namizəd Ülvi Həsənlinin səlahiyyətli nümayəndəsi İlkin Rüstəmzadənin işini əngəlləməyə çalışıblar. Belə ki, ondan çəkiliş üçün icazə almasını tələb ediblər. Əks halda çəkilişə mane olacaqlarını bildiriblər. Ay qardaş, bir dəqiqə qulaq as. Siz niyə mənim? Yaxşı, bax siz adınızı jurnalist qoymusunuz. Gəlib burada məni axtarışdırırsınız. Çəkilə icazə çəkən. Ay, nə icazə alım? Çəkməyə icazə istəyirlər. Qardaş, çəkməyə nə icazə istəyirlər? Niyə çəkirsiniz qardaş? Canlı yayım qardaş. Canlı yayım. Canlı yayım qardaş, istəmirəm. Çəkil. Qardaş, mənim hüququm var, informasiya almaq. İnformasiya almaq. Baxma bunu, gəl otur evində gəlib səni çəkməyim. Evində sən toxunulmazsan. Qapının içində toxunulmazsan. Əlsiz. Əlsiz nə da? Əlsiz. Oy da, ay siz nə adamlarsınız? Mən zəng etdim. Əlimdən söz izah edirəm. Prosta çox yaxın gəlmisən. Oy da, nə adamlarsa. Sən də qardaş danış, sən də danış, xahiş edirəm. Təxribat yaradırsan qardaş. Kəmalədin Qafarovun qoçusudur, bu gördüyünüz adam. Qardaş çəkmə, niyə çəkirsən? Qardaş çəkin, ev istəmirsənsə get otur evində. Mənim çəkmək hüququm var. Sən evində toxunulmazdısan. Sən pozursan seçkin, aki. Ay yoldaş, çəkmək istəmirəm. Ay, niyə çəkməyim? İstəmirəm. Ay, qardaş, çəkinmək istəmirsənsə, get otur evində. Çəkinmək istəmirsənsə, get otur evində. Ay, kişi, burada seçkin məntəqəsində mən hər şeyi çəkə bilərəm. Çəkilməzsən. Hər şeyi çəkə bilərəm. Seçkiyə mane olursunuz. Seçkiyə mən mane olmuram, mən çəkərək mane olursunuz. Mən çəkərək mane olur. Sizdə müdaxilə eləyim mane olur. Çəkməsin məni. Biz də müşahidə edirik. Çəkməyin məni, istəmirəm. Müşahidə bax, qardaş, mən çəkmək qardaş. Aa, qardaş, səçilmək istəmirsən. Otur evində, sənə nə aidiyyət var? Qoşulun, sənə məntəqədəsən. Sən də mənim kimi qoşulsun, mən səni çəkirəm, sən mənə çəkirsən. Oran nə qədər sizə çəkimsən, sən işin gələcək, böyrəbaşı heç kimi çəkmədi, oranı çək. Çəkmə, mən istəmirəm. Ay qardaş, sən gedirsən gəlirsən mənə söz atırsan, eşitsən. Sən gedirsən gəlirsən mənə söz atırsan, sonra deyirsən ki, çəkmə. Sən də söz atdın. Sən də bir yerdə eləş, sən də oranı çək, kim, böyrəbaşı çək. 5 dəqiqə otur, kişi burada. Ay, heç nə, səbirli olun bir dənə. Söhbət eləyərik. Mənim çəkmək hüququm var, qardaş, işimizlə məşğul olun. Çək oranda, sən çək. Ay, mən haranı istəyirəm, çəkəcəm, ay kişi. Sən məni çəkə bilməsin, ay kişi. Ay, mən haranı istəyirəm, çəkəcəm. Məni çəkə bilməsin, ay, mən təqlənin daxilində mənim çəkə. Çək, ay kişi, bəlkə birinin xoşu gəlmir. Çək oranı nə qədər istəyirəm, çək. Kimsə ay, xoşu gəlmir, otursun evində. Ay, niyə sən qardaş, sən niyə evində oturursun? Məni 50 dəfə çək. Məni 50 dəfə çək. Allah məni çək. Ay, məntəqənin içində mən səni çəkə bilərəm. Məni çəkə bilməzsən. İşimi görürəm. Niyə çəkə bilmirəm, ey qardaş? Sən burada müşahidə atadınlar özünü. Sən heç kimə müdaxilə. Özünü məntəqə özünü kim aparırsan? Sən oranı çək. Sən özünü güclə yanmır. Hə. Əlbəttə ki, qardaş müdaxilə elə sən mənə müdaxilə eləməsəydin. Mən sənin ümumiyyətlə niyə çəkirdim ki? Amma mən məntəqə sədrinə irad bildirirəm. Sən gəlirsən özünü atırsan məntəqə sədrinin qabağına. Mən də ona görə iradı sənə bildirirəm. Ay xanım, mən hətta iradımı səhv deyə bilərəm. Amma müşahidəçi niyə özün atır onun qabağına? Sakit.